Daxili İşlər Nazirliyinin Nəqliyyatı İntellektual İdarəetmə Mərkəzi yeni tədris ilinin başlanması ilə əlaqədar sürücülərə müraciət edib. Bildirilib ki, sentyabrın 15-dən təhsil ocaqları yaxınlığında şəxsi avtomobillərin park edilməsi və dayanma-durma qaydalarının pozulması halları digər hərəkət iştirakçılarının sərbəst hərəkətinə maneə yaradır və yollarda sıxlığa səbəb olur. Məktəblər ətrafında süni sıxlığın, tıxacın, yol nəqliyyat hadisəsinin baş verməməsi, eyni zamanda təhsil müəssisələri istiqamətində hərəkət edənlərin ləngiməməsi üçün sürücülər qanunvericiliyin tələblərinə əməl etməlidir. Unutmayaq ki, yollarda hərəkət sıxlığı ictimai nəqliyyat vasitəsi ilə təhsil almağa gələn məktəblilər üçün də gecikmələrə səbəb olur. Buna görə avtomobilləri yolun ikinci zolağında saxlamamaq, dayanma, durma və parklanma qaydalarına düzgün əməl etmək vacib şərtlərdəndir, deyə müraciətdə vurğulanır.